Birinci vitse-prezident Mehriban Əliyevanın rəsmi Instagram səhifəsində Pasxa bayramı münasibətilə Azərbaycandakı xristiyan icmasına təbrik paylaşımı edilib. Azərbaycanın bütün xristiyan icmasını müqəddəs Pasxa bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Bu əziz gündə vətəndaşlarımızın sağlamlığı, xoşbəxt gələcəyi, ölkəmizin əmin amanlığı naminə dualar edilir. Bütün bu dua və diləklərə qoşularaq əmin olduğumu bildirirəm ki, biz bugün üzləşdiyimiz çətinliklərin öhdəsindən xalqımızın əmrəliyi, əzmi və iradəsi sayəsində uğurla gələcəyik. Uca Tanrıdan hər birinizə möhkəm can sağlığı, uzun ömür və xoşbəxtlik arzulayıram, deyə Mehriban Əliyeva vurgulayıb. Pasxa xristianların ən qədim, mühüm və sevimli bayramlarından biridir. Müqəddəs Pasxa günü İsa Məsihin dirilməsi bayramı bu il pravoslav təqvimi ilə aprelin 18-dən 19-una keçən gecə qeyd edilib. Ənənəyə görə dindarlar cümə axşamı səhər kuliç bişirilir, axşam Pasxa hazırlayır, şənbə günü onları kilsəyə aparır, şənbə günündən bazar gününə keçən gecə isə Pasxanın və İsa'nın dirilməsi bayramının başlanmasını bildirən xaç yürüyüş edirlər. Bu il koronavirus pandemiyası ilə əlaqədar ölkədə karantin rejiminin gücləndirilməsi səbəbindən pravoslav məbədlərində Pasxa ibadəti dindarların iştirakı olmadan yerinə yetirilib. Mərasimdə yalnız ruhanilər iştirak ediblər.